hesab edirəm vacib odur ki, Ermənistan əslində istədiyini açıq şəkildə elan edir. Əgər onlar Qarabağda ermənilərin hüquqları və təhlükəsizliyi barədə söhbət aparmaq istəyirlərsə, bu alınmayacaq. Bu sözləri Prezident İlham Əliyev noyabrın 17-sində Avropa İttifaqının şərq tərəfdaşlığı üzrə xüsusi elçisi Dirk Şöybeli rəhbərlik etdiyi Avropa İttifaqının və bir sıra üzv ölkələrin şərq tərəfdaşlığı üzrə məsul şəxslərinin daxil olduğu nümayəndə heyətini qəbul edən zaman deyib. Biz bu haqda Qarabağda yaşayan ermənilərlə danışmağa hazırıq. Amma Moskvanın göndərdiyi, ciblərində Rus xalqından uğurladığı milyardlarla, pula sahib Vardanyan kimi insanlarla yox. O, Moskvadan oraya çox aydın gündəliklə göndərilib. Biz Qarabağda yaşayan və orada yaşamaq istəyən insanlarla söhbətə hazırıq. Biz buna hazırıq. Geri gəlmişkən bu proses başlayıb. Əgər elə indicə qeyd etdiyim bəzi ölkələrdən, yəni kənardan müdaxilə olmasa və həmin prosesi dayandırmaq cəhdləri edilməsə, onu da hesab edirəm ki, proses daha dinamik gedə bilərdi. Lakin bunun Paşinyana və onun hökumətinə heç aidiyyəti yoxdur. Artıq söylədiyim kimi, Azərbaycan, Avropa İttifaqı, Birləşmiş Ştatlar və Rusiya arasında, yəni Azərbaycanın bu işdə yardımcı ola bilən hesab etdiyi həmin ölkələr və qurum arasında konsensus olmalıdır, dövlət başçısı qeyd edib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin dediyi dövlətdən müavinət alan 600 min uşağın olması səbəbindən uşaq pulunun verilməsi gündəmdə deyil fikirlərini qəbul etmirəm. Biz bunu belə hesab etmirik. Müavinətlərin verildiyi strukturu bilmək istəyirik. 600 min uşağın hansı qrupa aid olmasını bilmək istərdik. Xub TV Yeni Sabah Aza İstinadən xəbər verir ki, bu sözləri Milli Məclisin deputatı Vahid Əhmədov parlamentin noyabrın 17-sində keçirilən plenar iclasında çıxışı zamanı deyib. O qeyd edib ki, uşaq pulu ilə bağlı məsələni mübahisələndirmək lazımdır və bunun üzərinə gedilməlidir. Nəzərə almaq lazımdır ki, uşaq pulu birbaşa ünvana çatan məbləğdir. 01.01.2021-ci il statistikasına baxsaq, ölkədə 1.228.000 pensiyacı var idisə, hazırda onların sayı 1.118.000-ə düşüb. Ölüm saylarına baxsaq, xoşa gəlməz hallarla qarşılaşırıq. Koronavirus və digər xəstəliklərlə bağlı pensiyacı sayında azalma oldu. Odur ki, pensiya yaşının azaldılması da gündəmdir. Müharibə veteranlarının müavinətləri artırılmalıdır. Xub TV Oxu Aza İstinadən xəbər verir ki, bunu Milli Məclisin deputatı Siyavuş Novruzov parlamentin bugün keçirilən plenar iclasında bildirib. Onun sözlərinə görə müharibə veteranlarına verilən 80 manat qiymətlərin artması fonunda adekvat deyil. Müavinətlər ona görə təyin edilmişdi ki, müharibə veteranları kommunal, nəqliyyat xərclərini təmin etsin. Bugün nəqliyyat kommunal xərclər də artıb, amma müharibə veteranlarına verilən müavinətlər qalxmayıb. Bu məsələyə baxmaq lazımdır. Türkiyədə yerli spiker evindəki paltarlarının yerlərinin tez-tez dəyişməsindən şübhələnərək evə gizli kamera yerləşdirib. Xub TV Milli Aza İstinadən xəbər verir ki, spiker kamera görüntülərini izləyəndə heyrətə gəlib. Məlum olub ki, spiker evdə olmayanda onun həyat yoldaşı qadın paltarlarını geyinərək uşaqları ilə oyun oynayırmış. Bundan əvvəl 5 yaşlı uşaqlar evə başqa qadının gəldiyini desələr də ana inanmayıb. Məlum olub ki, tərəflər boşanma ərəfəsində olduğu üçün kişi ayrı yaşayırmış. Lakin o qadın kimi bəzənərək evə gəlib uşaqlara oynayıb. Qadının iddiasına görə ailə başçısı Hollandiyada yaşayandan sonra onun tərzində dəyişiklik müşahidə edilib. Ailənin kimliyi açıqlanmır. Azərbaycanda hərbi rütbəli şəxslərin pensiyası ilə bağlı qaydaya dəyişiklik edilir. Xəzər Xəbər reporta istinadən xəbər verir ki, bu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında birinci oxunuşda müzakirəyə çıxarılmış əmək pensiyaları haqqında dəyişiklikdə əksini tapıb. Belə ki, qanunun birinci maddəsinə dəyişiklik olunur. Təminat xərcliyinə hərbi qulluqçuların hərbi xidmətdən buraxıldığı günə aldıqları miqdarda aylıq vəzifə maaşından, rütbə maaşından, xidmət illərinə görə əlavədən, ərzaq payı əvəzinə verilən pul kompensasiyasından, vəzifə maaşından hesablanan digər əlavələrdən. Artımlardan ibarət olan məbləğdir qanunun 1.0.5-ci maddəsinə təklif edilən bu dəyişiklik bu qanunun 29.1-ci maddəsinə təklif edilən dəyişiklik ilə bağlıdır. Belə ki, pensiya hüquq əldə edən hərbi rütbəli şəxslərin əmək haqqındakı sonrakı artımlar əsasında deyil. Ölkə üzrə orta aylıq nominal əmək haqqının artım tempinə uyğun qaydada təminat xərcliyinə əsasən pensiya alan hərbi rütbəli şəxslərin əmək pensiyasının ümumi məbləğinin hər il yenidən hesablanaraq artırılması onların sosial müdafiəsinin yaxşılaşdırılması ilə yanaşı əmək pensiyalarının indeksləşdirilməsi metodologiyasında vahid yanaşmaya nail olunmağı məqsədi ilə hər il yenidən hesablanması üçündür.
Azərbaycanda qida və ərzaq məhsullarına tətbiq edilən əlavə dəyər vergisi dondurulmalıdır. KUB TV Oxu Aza istinadən xəbər verir ki, Milli Məclisin iclasında deputat Fəzail Ağamalı belə təkliflə çıxış edib. Millət vəkili qeyd edib ki, həmin məhsullar üçün ƏDV aradan qaldırılsa, bu əhalinin sosial rifahına da müsbət təsir göstərəcək. Deputat uşaq pulunun bərpa edilməsini də vacib saydığını bildirib. Mən təklif edirəm ki, ünvanlı sosial yardım uşaq puluna transfer edilsin. Ünvanlı sosial yardım uşaq pulu kimi verilməli və bu məsələyə bir dəfəlik son qoyulmalıdır deyə Fəzail Ağamalı əlavə edib. Şamaxıda ağır yol qəzası baş verib. KUB TV Sfera Aza Ostinadən xəbər verir ki, hadisə noyabrın 16-sında saat 20:30 radələrində Bakı-Şamaxı-Yevlax yolunun Şamaxı rayonu ərazisindən keçən 108-ci kilometrliyində qeydə alınıb. Azərişığın vəzifəli əməkdaşı 1990-cı il təvəllüdlü Əkbərli Emil Rafayloğlunun idarə etdiyi Chevrolet Cruze markalı avtomobil idarə etmədən çıxaraq dərəyə aşıb. Nəticədə sürücü, avtomobildə olan sərnişinlər, sürücünün həyat yoldaşı 2000-ci il təvəllüdlü Əkbərli Suğra Mirağa qızı və 2020-ci il təvəllüdlü oğlu ağır xəsarətlər alıblar. Xəstəxanaya yerləşdirilən 22 yaşlı Suğra Əkbərli bir neçə saat sonra vəfat edib. Əldə etdiyimiz məlumata görə İsmayıllı rayon sakini olan Əkbərli son günlərədək Azərişıq ASEC-nin Şimal-Qərb Regional Enerji Təchizatı və Satışı İdarəsinin Oğuz rayon şöbəsinin rəisi vəzifəsində çalışıb. O bir neçə gün əvvəl işdən çıxıb və Bakıya təyinat alıb. Hadisə də vəzifəli şəxs ailəsi ilə birgə Bakıya gələrkən baş verib. Faktla bağlı araşdırma aparılır. Əmək bazarı və sosial müdafiə məsələləri üzrə Milli Observatoriyanın idarə heyəti sədrinin müavini Sənnur Əliyev deyib ki, Azərbaycanda əmək bazarında işə götürənlərin tələb etdiyi ortalama yaş 33-dür. Xanımlarda tələb olunan ortalama yaş 30, kişilərdə isə 35-dir. Əmək bazarına yeni daxil olan 20-25 yaş arası şəxslərin isə hər 25 nəfərindən biri iş tapa bilər. 45 yaşdan yuxarı şəxslərin iş tapmaq imkanı da azalır. Bəs yaşı 45-i keçmiş iş axtaran, işə ehtiyacı olan insanlar nə etsin? Kaspi qəzeti mövzu ilə bağlı məqalə dərc edib. İnsan resursları meneceri Aytən Şıxaliyeva açıqlamasında bildirib ki, əmək bazarında işə götürənlərin axtardığı namizədlərin yaş ortalamasının 30-35 arası olmasının bir neçə səbəbi var. Başlıca səbəb bu yaş aralığında olanların dövrümüzün inkişaf tələblərinə daha tez adaptasiya olmasıdır. Hazırda texnologiya dövrüdür, yeni tendensiyalar, idarə etmə sistemləri və s. meydana gəlir. Bu kimi dəyişiklikləri qəbul və tətbiq etmək ehtiyacı yaranır. Belə hallarda işə götürənlər əmək bazarındakı rəqibləri ilə ayaqlaşmaq üçün təcrübəsiz olmasına baxmayaraq, öyrənməyə və inkişafa meyilli, yeniliklərə və dəyişikliyə sürətli uyğunlaşan gənc kadrları işə götürərək onları yetişdirməyə üstünlük verirlər. Bu səbəbdən 30-35 yaş ortalaması bazarda üstünlük təşkil edir. Çünki 45-50 yaşlı insanları öyrətmək, təlimə göndərmək, sertifikat əldə etməsini tələb etmək daha çətindir. Ekspert bildirib ki, yaşı 45 üstü olanların diskriminasiyaya məruz qalmaması üçün onların da zamanın tələbləri ilə uyğunlaşması zəruridir. Əmək bazarındakı vəziyyət də təsdiq edir ki, indi yalnız ali təhsillə kifayətlənmək düzgün deyil. Daim özlərini inkişaf etdirmək, yenilənən biliklərdən xəbərdar olmaq, ehtiyac varsa dövrə uyğun ixtisas artırmalara getməklə bu vəziyyəti fürsətə çevirə bilərlər. Çünki əmək bazarında təcrübəli və inkişafa meyilli kadrlara ehtiyac çoxdur. Şıxaliyevanın sözlərinə görə, cinsə görə diskriminasiya qanunla da yol verilməzdir. Lakin bir çox iş elanlarında da qeyd olunduğu kimi, bəzi sahələrdə qadın işçilərə üstünlük verilir. İşə götürənlərin ön ofis siması olaraq və ya satış nümayəndəsi, zəng mərkəzi çalışanlarının daha çox qadınlardan seçilməsi və s. bu kimi hallara üstünlük verməsi, onların şirkətə daha çox gəlir gətirməsi ilə əlaqədardır. İnsan resursları üzrə mütəxəssis Abid Səmədovun fikrincə, 40-45 yaş üstü insanların əsas problemlərindən biri onların dövrün tələblərinə uyğun bilik bacarıqlara malik olmamaları, həmçinin öz üzərlərində də işləməmələridir. Artıq dövrün tələbləri çox fərqlidir. İndi müxtəlif dil bilikləri, informasiya texnologiyaları sayəsindəki bacarıqlar tələb olunur. Artıq sadəcə Microsoft Word, Excel proqramlarını yaxşı bilmək kifayət etmir. Səmədovun fikrincə, yaşlı insanlar yenilikləri izləmirlər. Bir çoxunun CV ilə bağlı anlayışları yoxdur. LinkedIn adlanan peşəkar bir platforma var. İşə götürənlər onun olub-olmamasına da diqqət edirlər. Bir çoxunun heç email ünvanı yoxdur və ya nə olduğunu belə bilmirlər, sosial şəbəkələrdə aktiv deyillər. Bütün bunlar həmin insanların iş tapmasına maneçilik törədir. Dövrün ən güclü iş tapmaya kömək edən silahlarından biri şəbəkələşmə, ətrafın genişləndirilməsi, daha çox tanışlıqlar olmasıdır.
Mütəxəssisin sözlərinə görə gənc nəsil fərqlidir. Onlar artıq universitet vaxtlarından bu bilik və bacarıqlara yiyələnirlər. Həmçinin həm yerli, həm də xarici şirkətlərdə, dövlət qurumlarında gənclərin yetişdirilməsi ilə bağlı xüsusi proqramlar var. Gənclər bu proqramlardan məzun olurlar, yəni işin daxilində yetişirlər. Ona görə də yaşlı insanlardan bir neçə addım qabaqda olurlar. Gənclərə daha çox üstünlük verilməsinin bir səbəbi də maaş məsələsidir. Gənclər, yeni məzunlar, bir neçə il iş təcrübəsi olanlar az əmək haqqına da qane olurlar. Çünki onlar subaydır, ailəsi qarşısında maddi məsuliyyəti yoxdur. Ona görə onlar daha aşağı maaşla işə başlayıb, sonra karyeralarında yüksələ bilirlər. Amma 40-45 yaşlı insanlar müəyyən bir məbləğdə əmək haqqından aşağı olan təklifləri geri çevirirlər. Çünki onların ailələri, maddi məsuliyyətləri olur. Səmədov bildirib ki, insanlar öz üzərində işləməli, dövrün tələblərinə uyğun bilik bacarıqlara sahib olmalıdır. Müəyyən bilik və bacarıqlara sahib olmaq üçün yenidən təhsil alsınlar, kurslara getsinlər, proqramlara qoşulsunlar. Amma bizim cəmiyyətimizdə insanlar bir müddət sonra deyir ki, yaşım keçib, artıq təhsil ala bilmərəm. Amma bu, yaş məsələsi deyil. Yaşın heç bir fərqi yoxdur. Avropa ölkələrinə baxsanız, orada yaşlı insanların da bir çox yerlərdə, əsasən də xidmət sektorunda işlədiyini görə bilərsiniz. Ekspertin fikrincə, xanımlar özlərinə kişilərdən yaxşı baxır. Xanımların 40-45 yaşda iş tapmasının səbəbi onların özlərinə daha çox diqqət etməsidir. Yaşlarından daha gənc görünürlər, bəzi xidmət sahələrində onlara tələb var. Ona görə biraz daha rahat iş tapa bilirlər. Azad edilən ərazilərə qayıdacaq şəxslər işlə təmin olunacaq. Reportun xəbərinə görə bu, Prezident İlham Əliyevin imzaladığı sərəncamla təsdiqlənən Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramında əksini tapıb. Tədbirlər planına əsasən yaşayış məntəqələri üzrə qayıdışı dəqiqləşdirilmiş şəxslərin məşğulluğunun təmin edilməsi üçün aktiv məşğulluq tədbirlərinin həyata keçirilməsi planlaşdırılır. Belə ki, yaşayış yerlərinə qayıdacaq işsiz və iş axtaran şəxslərin məşğulluq imkanlarının qiymətləndirilməsi və qeydiyyatının təmini yaşayış yerlərinə qayıdacaq şəxslər üçün fərdi məşğulluq proqramlarının tərtib olunması və iş axtaran və işsiz kimi qeydiyyata alınmış şəxslərin məşğulluğunun təmin edilməsi nəzərdə tutulur. Azad edilən ərazilərə qayıdacaq şəxslər işlə təmin olunacaq. Reportun xəbərinə görə bu, Prezident İlham Əliyevin imzaladığı sərəncamla təsdiqlənən Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramında əksini tapıb. Tədbirlər planına əsasən yaşayış məntəqələri üzrə qayıdışı dəqiqləşdirilmiş şəxslərin məşğulluğunun təmin edilməsi üçün aktiv məşğulluq tədbirlərinin həyata keçirilməsi planlaşdırılır. Belə ki, yaşayış yerlərinə qayıdacaq işsiz və iş axtaran şəxslərin məşğulluq imkanlarının qiymətləndirilməsi və qeydiyyatının təmini yaşayış yerlərinə qayıdacaq şəxslər üçün fərdi məşğulluq proqramlarının tərtib olunması və iş axtaran və işsiz kimi qeydiyyata alınmış şəxslərin məşğulluğunun təmin edilməsi nəzərdə tutulur.